Sinənizi qabağa verib xoruz kimi gəzməyin. Kimə və nəyi sübut etməyə çalışırsınız axı? Və mən əminəm ki, siz özünüzü ancaq o kəslərlə elə aparırsınız ki, bilirsiniz ki, sizdən zəifdir. Üstünüzə biraz qolda güclü, cibində pulu olan biri gələndə də səsiniz bir tərəfinizdən çıxır. Nə olub axı, nədir sizin dərdiniz? Qiyamət günü. Qiyamət günü. Bilirəm, bu söz sizə indi nağıl kimi gəlir. Qiyamət gününün digər adı da peşmançılıq günü deməkdir. O gün hər kəs peşman olacaq. Gəlin düz danışaq. Biz bu dəqiqə elə yaşayırıq ki, sanki nağıllar aləmindəyik. Çoxlarında elə bir düşüncə var ki, mən indi istədiyimi edəcəm, şəllənəcəm, keyf eləyəcəm. Sonra da ömrümün axırına yaxın gözəl bir tövbə edəcəm. Həccə gedəcəm, kasıb küçuba 1-2 manat pul verəcəm. Vsyo. Cənnətdə dupleks bir evim hazırdır. Əstəğfirullah. Qardaş, bunu sənə kim dedi axı? Bu nəyin kayfıda yaşayırsınız? Hardan çıxarırsınız bunu? Axır vaxtlar dəb olub. Bir kəs ölən kimi dərhal soruşurlar. Əxi, ölmədən öncə şəhadət gətirdi mi? Şəhadət barmağını tərpətdi mi? Bununla siz nə deməyə çalışırsınız? Bir adam bu dünyada zalim kimi yaşayıbsa, konçumlu həyat sürübsə, ölüm döşəyində barmağını tərpətməsi onu xilas etməyə kifayət edərmi? Kimi aldadırsınız axı? Biri gedib ad günü keçirməyə. Qızlar, mızlar, içki, sərxoş olub, suda boğulub ölüb. Və indi də mənə deyirlər, əxi, əlhamdülillah biz eşitmişik ki, suda boğulub ölən şəhid. Siz vabşi hansı planetdənsiniz, axı? Vallahi biz eşitmişik ki, o cümə günü ölüb. Qardaşlardan biri motosikletlə 150-200 gələn yerdə ağaca çırpılıb tikə-tikə olub. Şəhadət gətirməyi qoy bir qırağa, tikəsini ağacdan güclə qopardıq. Siz də deyirsiniz ki, mən öləndə isti yatağımda, qohum əqraba başımın üstündə, əlimi sıxacaq və mən də rahat-rahat şəhadət gətirəcəm və elə öləcəm. Oyanın, nə qədər ki gec deyil, oyanın. Tövbə eləyin.